baxışdan hər hansısa bir Ucqar Dağ kəndini xatırlatsa da, bura Binəqədi rayon Xocasən qəsəbəsidir. Sakinlər deyir ki, illərdir yolları bu vəziyyətdədir. Əlavə edirlər ki, 2021-ci il təmir olunacaq deyilsə də, indiyənə tək yol təmir edilmir. Vətəndaşlarımız kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajlar. Bura Xocasən qəsəbəsinin küçəsidir. Adiyyatı qurumlarda xahiş edirik ki, bu küçənin vəziyyətinə baxıb maraqlansınlar. Bu küçədə görürsünüz, uşaqların məktəbə getməsi, baxçıya getməsi nə vəziyyətdə çatırır. Adi bir taksi sipariş verirsən, taksi gəlib küçüyə girmirsin. Burada belə bir vəziyyətdir. 2021-ci ildə yollar asfaltlananda, aşağıdan yuxarı hamısı asfaltlandı, dedik bizimki də yaqın oldu. Bizim bu küçəni saxlayıb, keçib yuxarı küçəni səhvdilər. Səbəbini soruşanda dedilər, bizə belə göstəriş verirdilər. Ona görə də belə qalıbdır. Dedilər, 2021-in sentyabr-oktyabr ayının planına salınır. İndiyənə kimi də bir xəbər yoxdur. Küçələrimiz belə vəziyyətdə. Uşaqların məktəbə, baxçaya getməsi bu vəziyyətdədir. Adiyyatı qurumlardan xahiş edirik. Buna bir əncam yaxasıdır. Kimi, bax, bu suyun içində yaşayırıq, altın içində yaşayırıq. Vallahi elə bax, sapoku, sapoşku içərisindəyik. Düşünməyin ki, biz bir dağ kəndində yaşayırıq. Söhbət edən ərazi Bakı şəhəri, Binəqədi rayon Xocasən qəsəbəsindən gedir. Yəni ki, bax, 21-ci əsrdir küçədə bizim yaşadığımız, bax, budur. Gedirik suyla, gəlirik suyla palçımın içində. Yəni, prezident dəfələrlə bu pulları ayırır. Axırıncı dəfə də eşitdik ki, 11 milyon pul ayırdı. Bax, maraqlıdır, bu pullar hara gedir ki, biz baba bu suyun içindən, biz nə vaxta qədər bu suyun içində olacaq, nə vaxt qutaracaq bu palçımın içindən? Bu küçə qaldı, bir küçə. Bax, özəm maraqlı bir fakt oldu bizdə. Bax, gəldilər, bizdən aşağıki küçüyə asfalt çəkdilər. Bizdən yuxarıdakı küçüyə asfalt çəkdilər. Hansı maraqdan irəli gəldi o, bizim başımız çıxmadı. Bura isə asfalt çəkmədilər. Nə maraq güddülər oradan. Kimdən nə aldılar, bir onu Allah bilir, bir də icra hakimiyyəti bilir.